İran Ermənistana yenidən dəstək vermir. İran Ermənistana həmişəki dəstəyinə devam edibdir və edir. Yəni bu kəsməyib ki, yenidən dursun eləsin. Şuşanın gedişin birinci dəfə Şuşanın alınmasında, işğal olunmasında Ermənilər tərəfindən İranın birbaşa əli var idi. Azərbaycanın əleyhinə olan Ermənilərin tərəfindən atılan addımların hamısında İranın əvvəldən əli olubdu, barmağı olub. İkinci Qarabağ savaşı gedə-gedə orada Ermənilərə açıq-aydın silah göndərirdi. Düzdür. Güneylilər etiraz eləməsəydi bu daha da çox olacaqdı. Bu günə qədər ən azı 100'e yaxın Güneyli həmin o etirazlara görə ya həbsdədilər, ya həbsə getmək üçün bu məhkəmələrdə süründürürlər onları. Həbsə salmaq üçün. Ne idi onların sözü? Ermeniye destek vermeyin. Başka bir işte istekleri yok idi. Ama İran o işe devam etti. İtiraz olduktan sonra gündüz dayandırsa da geceler devam edirdi. Yani o yardım hemiş olubdu. İkinci Qarabağ savaşı bitir bitmez İran elan etdi ki Ermeniler bu sülhü kabul etmemelidir. Bunu defelerce ilan edibdir. Ve sözde ya sülh yaxşıdır, ne bileyim Qarabağ Azərbaycandır dese de əməldə ermənləri qızışdırırdı ki siz bunu qəbul etməyin ve silah göndərirdi. İran ermənilərə drone da veribdi, raket de veribdi, top mermiləri göndəribdi. Onların top mermiləri azalanda hərbi müstəşarlar göndərib yardım eləyib onları ve yardımlarına devam edir. Ermənləri bugün Azərbaycanın əleyhinə qızışdıran əgər 3 dünyada ölkə varsa, yəni 3 ölkə önəmli, çox dəstək verən varsa Ermənilərə, Azərbaycanın əleyhinə, onun birincisi olmasa da birincilərindən biri ilə İranın özüdür. Bu həmişə də olacaq. Biz bunu bir dəfəlik qəbul etməliyik ki, İran bizə qarşı düşmənçiliyindən əl çəkməyəcək. Sadəcə biz də ona cavab verdikcə, yəni şimallı cənublu Azərbaycanlılar İrana cavab verdikcə, İran geri oturmağa məcbur olacaq. İstəmir. Geri oturmaq istəmir. Əlindən gələrsə bu gün Azərbaycana hücum eləyə bilər. Amma hücum elər. Amma edə bilmir. Edə bilərsə bu gün eləyər, sabaha saxlamaz.